Salam hörmətli tamaşaçılar, üzbə-üz verilişinə baxırsınız. Qərbi Azərbaycana qayıdışdan danışacaq. Qərbi Azərbaycan, doğma torpaqlarımız, vətənimiz Azərbaycanın doğma diyarı. Biz bugün deportasiya olunan həmvətənlərimizdən, dağıdılan dini, tarixi abidələrimizdən və yenə vurğuluyuram ki, qayıdışımızdan danışacaq. Bununla bağlı Qərbi Azərbaycan icmasının mətbuat katibi Ülviyə Zülfüqar qonağımızdır. Ülviyə xanım, xoş gəlmişsiniz. Xoş gəldik. Elə vurğuladığım kimi, ben istərdim ki, bizim o ən ağırlı, acılı qəlbimizdə daim yer alan, hətta ben deyərdim ki, bizim elə uşaqlıq dönəmimizdən ətrafımızın, atababalarımızın danışdıqlarını xatırlayaq. O deportasiya dönəmlərini ki, hansı ki, biz bunu uzun illər zaman zaman yaşamışıq. Bax, bu məqama istərdim toxunasız. Təkcə ötən əsrdə Qərbi Azərbaycanlılar təəssüf ki, 4 dəfə deportasiyaya uğrayıb 1905, 1918-20, 48-53 və 88-91-ci illərdə. Apardığımız araşdırmalara səsən, orada məlum olur ki, ara dövrlərdə də deportasiyalar olub. Bir qədər kiçik həcmlində onun da üzərində araşdırmalar aparırıq. Onu da müəyyənləşdirib, ortaya necə deyə çıxaracaq. Həmin dövrlərdə 1905-18-ci illərin deportasiyalarında soyqırma elementləri, sürgün elementləri daha çoxdur. 48-53-cü ildə olan Sovet lideri Stalinin fərmanı ilə həyata keçirilmiş bir deportasiyadır. 88-91-ci illərdə də həmin elementlər var. Məsələn, qeyd etdiyimiz kimi 1905-18-20-ci illərdə gələn Azərbaycanlılarla bağlı təəssüf ki, rəqəmlərimiz çox məhdud saydadır. Burada soyqırma uğrayanların sayı çoxdur. 48-53-cü ildə isə 3 il boyunca nəzərdə tutulmuşdu ki, 100 minə yaxın Azərbaycanlı deportasiya olunacaq. 48, 49 və 50-ci illərdə. Birinci 10 min, sonra 40 min, daha sonra 50 min. Lakin belə olmadı. 5 il boyunca 144.600 konkret rəqəmlərimiz var. Azərbaycanlı dağlıq ərazilərdən düzənlik Kürarəz ovalığına köçürüldü. Və həmin köçülmə nəticəsində nəzərə alsaq ki, dağ insanıdır və gəldilər orada heç bir şərait yoxdur. Sovetin vaxtında orada görüntülər var, əl çalırlar, qarşılayırlar, amma kamera sönən kimi təbii ki, həmin insanlar düzənliyə gəliblər. Çadırlar, zirzəmilər, yəni orada çox acınacaqlı şəraitdə yaşayıblar və az qala üçdə biri ilə infeksiyon xəstəliklərdən dünyasını dəyişib həmin insanların. 88-91-ci illərdə də təxminən 250 mindən 300 minə yaxın Azərbaycanlı deportasiya olunub və hazırda siyahıya alınma işləri aparılır bu istiqamətdə və rəqəmlərin böyük həcmə dəyişəcəyi gözlənilir. Nəzərə alsaq ki, həmin dövrlərdən gələn insanların zaman baxımından 1915-18-ci il deportasiya olunan insanların çoxu həyatda deyil və onların varisləri var. Onda indiki Qərbi Azərbaycanlıların, indikilərin toplam sayı 5 milyona yaxın eləyir. Xaricdə yaşayan, Azərbaycanda yaşayan toplam, yəni bu dəqiqə biz 5 milyon varislər də daxil deportasiya olunmuş Qərbi Azərbaycanlı var, belə deyik. Ülviyyə xanım, bəs bu siyahıya alma, proseslər, görüntülər, bunları artıq həm də ictimaiyyətə göstərmək, bunun təbliğatını dəqiq aparmaq lazımdır ki, cəmiyyət görsün. Bayaq vurğuladığınız kimi, qarşılanma, o Sovet dönəminin yalancı təbliğatı, görüntü, əl çaldılar, gül verdilər və o daha sonra əslində o həqiqət var kadrın arxasında olanlar. Onlar var sizdə dediniz bu görüntülərdə. Bəli, bəli. Bunları məncə artıq göstərmək lazımdır. Bunlar əldə edilibsə biz media olaraq bizim də borcumuzdur. Hər birimizin borcudur ki, biz bunu göstərək və cəmiyyət görsün dünya birliyinin. İndi biz bununla bağlı danışacağıq sizinlə. Evet. Yəni beynəlxalq yanaşmanı. Həm də məncə bu əldə etdiyiniz məlumatlarda orada dağıdılan bizim dini tarixi abidələrimiz var. Bundan bağlı hansı faktlarınız var? Dağıdılan dini tarixi abidələrimizin sayı yüzlərlədir. O qədər çoxdur ki, bunlar inanırsınız bir kitaba sığmır. Bununla bağlı bizim icma sədrinin Əziz Ələkbərlinin də araşdırmaları var. Həmin abidələrimizin adları əlimizdədir. Bilirik, filan abidə bizimdir, qeyd eləmişik, amma o abidə faktiki olaraq demək olar ki, yoxdur. Dağıdılıb, məhv olunub. Çox maraqlı bir məqam da var ki, tarixi mədəni abidələrimizlə bağlı. Təkcə bizim mənbələrdə deyil. Xarici səyyahlar olub, məsələn, gəliblər, fransızlar gəlib və yaxud italyanlar gəlib, onların mənbələrində var. Həmin ərazidə filan vaxtda bu qədər Azərbaycanlı yaşayırdı, çoxluq təşkil edirdi, filan qala var idi, filan saray var idi. Yəni biz bunu təkcə öz mənbələrimizdə deyil, xarici mənbələrdən sübut edə bilirik ki, həmin mədəni abidələrimiz bizimdir. Və Avropalının, bir Avropalının əsərində bunu görürük, nə bilim, bir başqa bir səyyahın, bir Çinlinin səyyahın əsərlərində bunu görürük. Yəni, məsələn, sadəcə İrəvanda 310-a yaxın məscid var idi. 310.
Və o 310 məsciddən indi sadəcə biri, Göy Məscid, belə deyək, həyatdadır. Və o da Fars məscidi kimi təqdim olunur. Təəssüf ki. Baxırlar ki, məsciddir, kilsə deyil, nə deyək, erməniləşdirə bilmirlər. Ona deyirlər ki, hə, Fars məscididir. Amma burada bir ilahi ədalət deyə bir şey var idi. Şuşadakı yuxarı Gövhərağa məscidində, elə həmin Vardanyan oradan lövhə asmışdı ki, bəli. Fars məscididir. Amma əqadələt yerini tapdı. İnşallah biz də sülh yolu ilə öz torpaqlarımıza qaydanda həmin məscid, Göy məscidi ədalətə qovuşacağına ümid edirəm. Orada bizim başqa tarixi abidələrimiz də var, təbii çox ki. Çox sayda. Karvansaralarımız var, qalalarımız var, qəbristü abidələrimiz var, çoxlu sayda mədəni abidələrimiz var, məscidlərimiz var, Alban kilsələri var, hansı ki o da bu ərazinin, bu coğrafyanın mədəni abidələridir. Və bunlar barədə, hər birisi barədə biz məlumat toplamışıq və UNESCO-ya. Hansı ki, ikili standartlar nümayiş elətdirən bir təəssüf ki, beynəlxalq təşkilatdır. Amma biz yorulmadan bu fəaliyyətimizlə bağlı oraya sənədlər göndərməyə davam edəcəyik. İstəyərdik ki, fakt araşdırıcı missiyasını UNESCO-nın dəvət eləyik həmin ərazilərə, lakin buna çox da inanmırıq. Amma yenə də UNESCO-da daxil bir neçə bununla bağlı bu kimi təşkilatlara həmin sənədləri göndərməkdə yorulmadan davam edəcəyik. Orada dəyişdirilən təkcə mədəni və tarixi abidələrimiz deyil, toponimlərimiz. Çoxlu sayda toponimlərimiz, belə deyək, soyqırımına uğrayıb az qala. 2000-ə yaxın toponimimiz dəyişdirilib Ermənistan tərəfindən. Hətta bəziləri var ki, bir neçə dəfə dəyişdirilib. Ki, birinci unudulsun. Məsələn, bir yer var idi, Qaxıqlı deyəsən adı elə idi. Onu dəyişdirdilər, sonra Səməd Vurğun eləyiblər, bir qədər Azərbaycana yaxın ad. Daha sonra onu dəyişdirib erməni tələffüzünə uyğun adlar qoyublar, bolşevik adları qoyublar və yaxud da ki, digər ermənilərin dilinə yatan başqa bir adlar qoyublar. Məsələn, Spitakın adı, tarixi adı Hamamlıdır, Spitak olub. Zəngəzurun adı, orada bir maraqlı məqam var, Zəngəzurun adını dəyişdirib Sünik eləyiblər də. Həmin Sünikin, Sünik sözü türk toponimidir. Yəni, həmin torpaqlar o qədər bizim torpaqlarımız, o qədər tarixi Azərbaycan torpaqlarıdır ki, Sisu deyilən türk tayfaları olub burada yaşayan və türk tayfalarının yaşadığı ərazi deməkdir Sünik sözünün özü. Yəni, dəyişdirsələr belə, necə deyərlər, həqiqət... Nə qədər dəyişdirsələr də yenə bizə istinad eləmək məcburiyyətində. Bizim adlardır, bizim isimlərdir, bizlərdən yararlanırlar. Oradan qidalanır, necə musiqimizi oğurluyorlar. Bəlkə o toponimin özünü deyə düşünüblər ki, erməni toponimidir, amma araşdırdığımız zaman bəli. O türk toponimidir. Məlum olur ki, əslində bir çox adlarında hansı ki, bugün erməni adları kimi, ərazi adları kimi cəmiyyətə sırmağa çalışırlar və məlum olur ki, o əksinə səhv edirlər və elə əslində elə bu türk adlarıdır. Bu bizim orada yaşayan qədim tayfaların, bizim türklərin, torpaqlı Azərbaycanlıların ənənələrindən qidalandıqları, oğurladıqları adlardır ki, onu bu cəmiyyətə, əslində dünyaya daha doğrusu sırmağa çalışırlar və inşallah ona da nail ola bilməyəcəklər. İnşallah. Bir məqamı vurguladınız, deportasiya ərəfəsində bax, o qovulub gələn insanlarımız, amma onların, mən belə deyim də, son dönəmlərdə gələnlər ki var idi, nəsilləri, nümayəndələri var, onlar istəyirlər geçsinlər o torpaqlarına, baxsınlar, qayıtsınlar. Bizim Azərbaycana, məsələn, biz görmüşük zaman-zaman da gəlib ermənilər də gələ bilib, rahat gedə də biliblər. Heç bugün də bizlə bərabər yaşayırlar. Bilirsiniz də Ermənistanda ümumiyyətlə Azərbaycanlı yoxdur, mümkün deyil yaşasın orada. Yəni. Amma bizim insanlarımız axı öz torpaqlarına, öz doğulub boya başa çatdığı məhləsinə, evinə, ata yurduna qayıtmaq istəyir. Ziyarət etmək istəyir qəbirlər, istədiyi qəbirlər var. Bunların geri qayıtması istiqamətində və bu insanlarımızın bir sizə etdiyi müraciətlərdə hansı fikirlər var, hansı ifadələr səslənir, nə istəyirlər və necə istəyirlər? Bax, bunları istərdim deyəsiz. Çünki ünsiyyətdə siz daimi baxımdan. Bəli, bəli. Bu fundamental insan hüquqlarıdır. Bir insan nə üçün öz doğduğu torpaqda yaşaya bilməsin? Bir insan nə üçün öz əzizinin məzarını ziyarət edə bilməsin, görə bilməsin? Beynəlxalq konvensiyalarda da var, qayıtma hüququ. Və bu, əgər bu baş veribsə, bu insanlıq əleyhinə cinayətdir ümumiyyətlə deportasiya beynəlxalq hüquqda və bu cinayətin məsuliyyəti var və s. və s. Amma orada çox qəribə insan hekayələri var. İnanırsınız, o siyahi alma prosesləri zamanı da çox belə duyğulu anlar yaşanır. Məsələn, bu yaxından elə dünənləri bizdə icmanın bir üzü var idi. Həmin görüntülərə baxırdıq. Öz əzizlərinin həmin dövrdə çəkilmiş məzarını gördü. Təsəvvür edirsiniz, adam iş çəkə-çəkə yaşlı insan necə hönkürdü? Yəni,
çok həqiqətən ağırlı bir şeydir. Ona dözmək məsələsi də var. Yəni onun insanın yanında olanda mən onun çəkdiyi acıdan bu qədər təsirlənirəmsə görün o nələr yaşayır. Öz evini gördü orada, çox pis oldu. Yəni bu nəyə görə bu insan öz evinə gedə bilməsin də? Axı bu fundamental insan haqlarıdır. Bu əgər baş veribsə demək ki, bu doğru deyil. Sülhə yönəlik bir addım deyil. Amma yenə də biz qayıdış konsepsiyamızda da hansı ki Cənab Prezidentin dekabrın 24-də Qərbi Azərbaycan ziyalarıyla görüşündə irəli sürdüyü konsepsiya var idi. Onunla bağlı da hazırda iş aparırıq və orada da qeyd olunur. Sülh yolu ilə biz geri qayıtmaq istəyirik. Bu bizim qayıdış konsepsiyamızda. Bəli, bəli, qayıdış konsepsiyamızda əsas vurğu buna vurğulanır ki, biz sülh yolu ilə geri qayıtmaq və dinç yanaşı yaşamaq istəyirik. Öz torpaqlarımıza. Bizim sadəcə istədiyimiz odur ki, öz torpaqlarımıza qayıdaq, həmin o gözəl mənzərələri görək, doğulduğumuz evi görək, sonra həmin məzarları, əgər məzarlardan qalanı varsa təbii ki, dağıdılanlar xaric, həmin yerləri ziyarət eləyək. Bir video var idi, siz də əminəm ki, görmüşdünüz. Ermənistan dövlət nömrə nişanlı bir yük maşını, təəssüf ki, bizim Azərbaycanlara məxsus məzar daşlarını dağıdırdı. Həmin insanların sonra burada görüntüləri var idi onların qohumlarının. Necə ağırlı hisslər yaşayırdılar. Təbii. Necə çətin bir şeydir görmək ki, orada sənin valideyninin məzarının daşı dağıdılır. Çox ağırlı bir şeydir. Vandalizm aktıdır. Bəli, bəli. Bəs bugün bizim bir qədər öncə də vurğuladınız. Həm böyük fəaliyyətlərimizdən biri bizim haqq səsimizi dünyaya çatdırmaqdır. Beynəlxalq təşkilatlara bunu göstərməkdir. Erməni yalanını sübut etməkdir. O torpaqların bizə məxsus olduğunu, həqiqətən olduğunu göstərməkdir. Bunun istiqamətində hansı işlər görürsünüz və görməyi planlaşdırırsınız? Beynəlxalq təşkilatlarla həyata keçirilən tədbirlər və görüləcək planlar var idi istərdim. Beynəlxalq təşkilatlarla əsasən nəzərə tutmuşuq ki, insan hüquqları və geri qayıtma hüququ üzərindən aparılsın bu iş. Və beynəlxalq təşkilatlarda da düşünür ki, bu platformalara bu məsələləri çıxarmaq lazımdır. İstər icma üzvlərinin təqdimatında, istər digər formada beynəlxalq təşkilatların gündəminə salınmalıdır. Əsasən də insan hüquqları baxımından. Çünki həqiqətən də burada deportasiya insan hüquqları əleyhinə cinayətdir. Digər məsələləri, tarixi məsələləri də kənara qoysaq. Deportasiya insan hüquqları əleyhinə cinayətdir. Bu insanların geri qayıtma hüququ var və ona görə də insan hüquqları üzərindən. Və daha sonra bu məsələ ümumiyyətcə beynəlxalq konfranslar təşkil olunacaq bununla bağlı. Xarici ekspertlərlə müzakirələr aparacağıq, beynəlxalq hüquqşünaslarla müzakirələr aparacağıq və daha sonra mədəni tarixi abidələrimiz, toponimlərimizlə bağlı davamlı olaraq beynəlxalq təşkilatlara məlumatlar göndəriləcək. Davamlı olaraq bununla bağlı xarici ölkələrdən qonaqlar dəvət olunacaq və xaricdəki nümayəndəlikləri açılacaq icmanın və həmin nümayəndəliklər vasitəsilə də biz bu fəaliyyəti həyata keçirəcəyik. Beynəlxalq ictimaiyyəti bununla bağlı məlumatlandırmaq lazımdır. İlk növbədə biz məlumatlandırmanı həyata keçirməliyik, bildirməliyik ki, həmin ərazilərdə nələr baş verib. Çünki Ermənistan hökumətinin təəssüf ki, indiyə qədər yanlış yönləndirməsi baş verib. Beynəlxalq ictimaiyyətə bu faktlar gizlədilib, ümumiyyətcə bildirilməyib. Ona görə çox beynəlxalq ictimaiyyət üzvləri bu məsələdən bəzi hallarda biz görürük ki, xəbərsizdirlər. Ona görə biz məlumatlandırmalıyıq, bildirməliyik ki, bizim istəyimiz bütün bu məlumatlandırma prosesini həyata keçirəndən sonra sülh yolu ilə geri qayıtmaq, öz ata-baba yurtlarımızda yaşamaqdır. Mən sizə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm və inanıram ki, bundan sonraki fəaliyyətimizdə nəinki siz, bizim hər birimizin borcudur, hər bir Azərbaycanlının borcudur, istənilən sahədə çalışmasından asılı olmayaraq və ələl xüsusda media orqanlarını, media həmkarlarımızın üzərinə düşür bu vəzifə ki, biz soydaşlarımızın haqq səsini dünyaya çatdıra bilək. Biz bizə aid olanı, həqiqətən də özümüzə aid olanın haqqını verə bilək və göstərə bilək ki, biz ora qayıtmalıyıq. Bəli. Biz o torpaqların sahibiyik. O torpaqlar bizə məxsusdur. Bəli, bizim orada bizim irsimiz oradadır. Bizim hər bir bizə aid olan məqamlar, tariximiz oradadır. Onu silmək mümkün deyil. Adları ilə də, yeri ilə də, yurdu ilə də, insanlarımızın xatirələri ilə də və bugün sizdə olan görüntülər, video kadrlar, faktlar və məncə biz onların hamısından yararlanıb onların yayımı və dünya ictimaiyyətinə çatdırılmasında əllə verib birgə
bu işi həyata keçirməliyik. Bu bizim ümumi işimizdir. Hər birimiz Azərbaycanlıyıq. Qərbi Azərbaycanlılar, Azərbaycanın istənilən hissəsində yaşayan insanlar, hər birimiz Azərbaycanlıyıq və hər birimizin qəlbində Azərbaycan naminə işlər görməkdir. Və inşallah doğru qeyd elədiniz, həmin torpaqlar bizim əzəli torpağımızdır. Bunu heç cürə danmaq, bunun əksini deyən heç bir fakt ola bilməz. Mümkün deyil. Və bizim əzəli torpaqlarımızdır. Amma biz yenə də buna baxmayaraq biz qeyd edirik ki, biz ora sülh yolu ilə geri qayıtmaq istəyirik. Və dinç yanaşı yaşamaq istəyirik. Əsas məqsədimiz budur. Minnətdaram sizə bir daha studiyamıza gəldiyinizə görə. Cənab Prezident Qərbi Azərbaycan icmasının binasının açılışında orada tanışlığı zamanı çıxış elədi və çıxışında bir çox mühüm məqamlara toxundu. Bu, vurğuladı ki, 1918-ci ildə ilk yaradılan Azərbaycan Xalq Cumhuriyyəti Azərbaycanın tarixi şəhəri olan İrəvanı Ermənistana bağışladı, peşkeş elədi. Bu, xəyanət idi, bu, cinayət idi. Və biz bu cinayətlərə və xəyanətlərə üzərindən xətt çəkmək üçün biz geri qayıtmalıyıq. Azərbaycan bugün tarixi qələbələrə imza atır, tarixi səhvləri silmək üçün. Geri qayıdacaq, inşallah. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.